Bugün Bakı-Şamaxı yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Müşfiqabad qəsəbəsi ərazisində qeydə alınıb. Belə ki, Saipa və Opel markalı avtomobillər toqquşub. Nəticədə 5 nəfər ölüb, 2 nəfər isə ağır xəsarət alıb. Qəza zamanı dünyasını dəyişənlərin 4-ünün hərbiçi olduğu, 1 nəfərin isə mülki şəxs olduğu bildirilib. Yaralılardan birinin vəziyyəti ağır, digərinin vəziyyəti isə orta ağır qiymətləndirilir. Ölənlərdən biri 1956-cı il təvəllüdlü Yusubov Manaf Nusubət oğludur. Hadisə nəticəsində dünyasını dəyişən digər şəxslərin isə şəxsiyyəti müəyyənləşdirilir. Xəsarət alanlar isə 1984-cü il təvəllüdlü Əliyev Ramil Güləsən oğlu və 1991-ci il təvəllüdlü Musazadə Azər Mürvət oğludur. Qeyd edək ki, qəza nəticəsində dünyasını dəyişənlər Saipa markalı avtomobilin sürücüsü və sərnişinləri olub. Fövqəladə Hallar Nazirliyi də Sumqayıtda baş verən ağır yol nəqliyyat hadisəsi ilə bağlı açıqlama verib. Açıqlamada Nazirliyim 112 qaynar telefon xəttinə Sumqayıt şəhərində Saipa və Opel markalı 2 mini avtomobilinin toqquşması barədə məlumat daxil olduğu bildirilib. Hadisə yerinə cəlb olunan Sumqayıt regional mərkəzinin xilas etmə qüvvələri Saipa markalı mini avtomobilində sıxılı vəziyyətdə qalan 4 nəfərin meydini və müxtəlif xəsarətlər alan digər bir nəfəri deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Onda qeyd edək ki, 4 hərbiçi, 1 mülki şəxsin ölümü ilə nəticələnən yol qəzası ilə bağlı cinayət işi başlanıb. Faktla bağlı Sumqayıt şəhər polis idarəsində Cinayət Məcəlləsinin 263.3-cü yol istismar qaydalarını pozma 2 və daha şəxsin ölümü ilə nəticələnəndə maddəsi ilə cinayət işi başlanıb. Ekspertizalar təyin edilib. Zəruri istintaq tədbirləri həyata keçirilir.